Müharibə artıq tarixdə qaldı. Gələcəyə baxmalıyıq. Prezident İlham Əliyev Füzulidə rayon ictimaiyyətinin nümayəndələri ilə görüşündə azad olunan torpaqların gələcəyindən də danışıb. 30 il ərzində əziyyət içində, mənəvi əzab içərisində yaşamış köçkünlər maksimum qısa müddət ərzində öz doğma torpaqlarına qaytarılacaq. Ermənistanın 30 il ərzində Füzulidə qurduğu güclü istehkamların yarılaraq keçirməsi güclü Ermənistan ordusu ilə bağlı yaradılan uydurmanı yerlə yeksan etdi. Prezident İlham Əliyev rayon ictimaiyyətinin nümayəndələri ilə görüşü zamanı qeyd edib ki, şəhərin azad olunmasının əhəmiyyəti eyni zamanda bu şəhərin strategiyası ilə bağlıdır. Füzuli Azərbaycan ordusunun nəzarətindən keçəndən sonra Şuşa istiqamətinə getmək üçün daha geniş imkanlar açıldı. Təsadüfü deyil ki, Füzuli azad olunandan sonra Ermənistan ordusunda fərarilik halları daha geniş vüsət aldı. Düşmən gördü ki, bizim qabağımızda dura bilməyəcək. Düşmən gördü ki, artıq bizim önümüz açıldı və digər şəhər və rayonlarımızın azad edilməsi məsələsi qaçılmazdı. Həm işğal dövründə, həm müharibə dövründə bütün təzyiqlərə baxmayaraq bizim qabağımızda heç bir qüvvə dayana bilmədi. Ermənistan ordusunu biz darmadağın etdik, erməni mifologiyasına son qoyduq, dırnaq arası yenilməz Ermənistan ordusu nə qadirdir, bütün dünyaya sübut etdik və bütün dünyaya xalqımızın böyüklüyünü nümayiş etdirdik. Azad edilən rayonlar arasında minaların sayına görə ən çox çirkləndirilən rayon Füzulidir. Füzuliyə gələn hər bir şəxs erməni vəhşiliyinin burada şahidi olur. İndi erməni vandallığına məruz qalan şəhərdə yenidən qurma işləri həyata keçirilir. Burada icra edilən layihələr Azərbaycanın həm niyyətini, həm də potensialını göstərir. Füzuliyə həyat qayıdır, qayıdacaq. Və əminəm ki, maksimum qısa müddət ərzində Füzuli şəhəri də, rayonun kəndləri də çiçəklənəcək. İndi göstəriş verildi və vəsait ayrıldı digər şəhərlərimizin, Zəngilan, Qubadlı, Kəlbəcər və Laçının baş planları hazırlanır. Bütün bu işləri biz görəcəyik və bildiyiniz kimi heç kimdən asılı olmayaraq, öz vəsaitimiz hesabına heç kimə müraciət etmədən, heç bir kredit götürmədən biz bu işləri görəcəyik. Qarabağ və Şərqi Zəngəzur nəinki Azərbaycanın dünyanın ən gözəl yerlərindən birinə çevriləcəkdir. Dövlət başçısı çıxışında 18 oktyabr tarixinin əhəmiyyətinə də toxunub. Qeyd edib ki, milli bayramlarımızla bağlı düzəlişlər tarixi həqiqətə və tarixi ədalətə tam uyğundur. Azərbaycan, Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. 1991-ci il oktyabrın 18-də isə müstəqillik bərpa edilib. 18 oktyabr gününü böyük təmtərağla qeyd etmək, yaxud da ki, kiməsə buna görə minnətdar olmaq tamamilə yersizdir. Sovet İttifaqı dağılırdı. Rusiya Federasiyası özü dövlət süverenliyi haqqında konstitusiya aktını qəbul etmişdi bizdən qabaq. Və Rusiya çıxdı, Ukrayna çıxdı, bütün qalan respublikalar çıxdı. Azərbaycan rəhbərliyi nəyi gözləyirdi? Kimi gözləyirdi? Ona görə, bilirsiniz, bu tarixi bilmədən düzgün təsəvvür formalaşdırmaq çətindir. Prezident İlham Əliyev ictimaiyyət nümayəndələri ilə görüşündə bugünlə əlaqədar daha bir hadisənin, Xudafərin qəsəbəsinin azad olunmasının əhəmiyyətinə də toxunub. Xudafərin körpüsünü Azərbaycan xalqının milli sərvəti, xalqın istedadının sübutu adlandırıb. Bizi həm müharibədən əvvəl, həm müharibə zamanı, həm də bəziləri müharibədən sonra hədələməyə çalışırdılar və çalışırlar. Amma bütün bu səylər puça çıxdı. Çünki heç kim bizim iradəmizi əyə bilməz. Biz öz layiqətimizi, öz qürurumuzu, öz müstəqilimizi heç kimə güzəştə getməyəcək. Bunu hər kəs bilsin. Və bizi hədələməyə çalışanlar, indi hardadırlar, hər kəs görür. Hamı üçün dərs olmalıdır, ibrət olmalıdır. Azərbaycanla, diktat dili ilə, hədə-qorxu dili ilə heç kim danışa bilməz.